Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Oğuz'da zelzele olup, bu barədə Azərbaycan Milli İlimlər Akademiyası nəzdində Respublika Seismoloji Xidməti Mərkəzi məlumat yayıb. Zəlzələlərin Tədqiqat Bürosunun məlumatına əsasən yeraltı təkanlar 30.07.2023-cü il tarixində yerli vaxtla saat 13.04-də Şəki stansiyasından 10 km şərqdə Oğuz rayonunda 3 magnitudada qeydə alınıb. Zəlzələ ocağı 18 km dərinlikdə yerləşib. Yeraltı təkanlar hiss olunmayıb.